yazığın vəziyyətinə bax. Bax, bunu da eləmirlər də. Bu nədə? Bu nə hərəkət deyirlər, yetişir. Valla bu. Bax, baxmır, valla baxmır. Allah həkimə. Hamısı qazilərdir. Bax görsən. Qazilərə baxan yoxdur qardaş. Fakt olan deyir. Bizə baxan yoxdur burada. Yoxdur. Nə dejur, nə həkim var, nə nəzarət var. Dərman da pulunla satılır. Dərman yoxdur verməyə. Dəyəndə də deyir dərman. Bax görsən qadını, mağzından da köpük gəlir. Səqanidir burada. Görsən qardaş. Bax görürsüz, bax kimə şikayət eləyək. Bax yaxşı. Biz kimin üçün vuruşmuşuq? Bunlar masada oturmaq üçün, kresoda oturmaq üçün, keyf eləmək üçün. Və biz canımızı nə üçün verdik? Kimə görə verdik? Maşadır deyirsən, deyir yoxdur. Vətənimiz üçün. Və onların vətənidir, təkcə bizim vətəndir. Nə istəyir ki, heç nə yox, yoxdur. Xəstə olur, daha da xəstə. Xəstə yoxdur, hamı xəstə olur. Vallahi belə şey olmaz. Sabah yola şeylər lazımdır oturmaya da deyək, gəl. Görs baxılmır qadına, baxılmır. Tapşırıq baxsınlar da bu nədir? Sayan yox, bildirən yox. Bu da qazinin anası. Görsən, nə şikayətə baxan var, nə bir şey. Neyniyək? Nə deyirsiniz? Nə qara? Valla heç bircə dənə icra hakimiyyətinin nümayəndəsini yoxlayan da yoxdur. Balaları içəridə xapan qalır. Yoxdur, yox, heç kimi yox. Heç kimi yox. Özü də bu belə. Kimə nə deyirsən, deyir ki, şikayətinizə baxan yoxdur. Kimə də nə deyirsən ki, mənə mütəxəssis. Amal gün dindim dur ol. Amal gün dindim dur ol. Onunla başqa heç nə vurmur. Deyirsən ki, gedib vətən üçün belə olmuşam, deyir məndən ötəri olursan. Bu da bizim dövlət şeyimiz, icra hakimiyyəti. Sənin evə oğlun evdə oturub deyir, bu da gəlib yazıq canını verir. Bizim icra hakimiyyəti. Dövlət təkcə bizim üçündür, deyir ki, mənə nələr olmuşsan, getməyəcəm. Ay, gözəl, gözəl oğlan. Deyir ki, getməyəcəm, olmayacaq. Mən ayırmadım, sən deyir, cibimə get, dərmə alın, deyir mənə. Baxan yoxdur. Səhhəti gedir, elə bir beyinlə.